Salam, dəyərli izləyicilərim, hər vaxtınız xeyirli olsun. Bugünləri mənim sifarişim var Gürcə və mən düşündüm ki, bunu sifarişi hazırlayarkən biraz da artıq edim özümüz üçün və hazırlanmasın, bişirmə prosesin hamısını sizlə bölüşüm. Mənim burada 2 kiloqram xalis tikə mal əti varımdır. Baxın, artıq mən bu plyonkalardan azad edirəm, təmizləyirəm, bunu Ayva yiyəcək. Görün necə maşallah mühtəşəm, çox gözəl ətdir, mal ətidir, tikə. Deməli 2 kiloqram mal əti. Bütün sifarişlər, istər bilinçikin əti olsun, istər düşbərə, istər gürzə, bütün sifarişlər bu cür tikə mal əti ilə hazırlayıram. 2 kiloqram tikə mal ətinə yarım kiloqram quyruq əlavə edirəm. Dəyərli izləyicilərim, gürzənin xəmirini yoğururuq. Deməli, 1 kiloqram un var burada. Mən artıq unu ələmişəm və mən 1 kiloqram una bir xörək qaşığı duz əlavə edirəm. Bismillah. Yaxşıca qarışdırıram və bura 2 ədəd yumurta əlavə edəcəm. 2 ədəd yumurtanı əlavə etdikdən sonra ilıq su ilə xəmirimizi başlayıram yoğurmağa. Nə qədər su gedəcək, sonunda sizə deyəcəm. Belə deyək, bərk xəmir yoğurmalıyıq. Çünki gürzənin xəmiri bərk olur. Xəmiri yoğurdum. 300 ml ilıq su getdi. Yenə deyirəm, ola bilsin unla, sizin ununuz fərqli olar. Sizdə biraz çox, biraz az gedə bilər. Amma baxın, belə bir bərklikdə bir xəmir yoğururam və üzərini selofanla örtüb dincəlməyini gözləyirəm. Bir 15 dəqiqə, yarım saat dincəldirəm. Dəyərli izləyicilərim, artıq 10 dəqiqə keçdi və mən kündələrimi hazırladım. Deməli, məndə, yəni ki, siz öz masanızın ölçüsünə uyğun götürün ki, nə boyda yayacaqsınız və kəsmək üçün məndə belə bir alət var. Bunun vasitəsilə kəsəcəm. Deməli, məndə 8 ədəd kündə alındı. Burada isə ətimdir mənim. Öncədən göstərmişdim sizə. Tikə mal əti idi. Deməli, yani sadəcə mən özüm az hissə-hissə soyuducudan götürürəm ki, büşdükcə yenidən davamını gətirəcəm. Deməli, 2 kiloqram xalis çılxı tikə ətdi, mal əti. Yarım kiloqram quyruq əlavə etmişəm. Və 800 qram soğan əlavə etmişəm, ət maşından keçirtmişəm, duz, istiot və sarı kök. Başqa heç bir şey qatmıram, başqa ədviyyatlar, çünki bu sifariş üçündür. Sifarişçinin ola bilər ki, xoşu gəlməz başqa ədviyyatlardan, ona görə qatmıram. Siz evi üçün edirsinizsə, istəsəz, başqa ədviyyatlar da əlavə edə bilərsiniz. İndi ola bilər deyərsiniz ki, nəyə görə ətin rəngi ağdır, ona görə ki, mən sevmirəm. Ətin deməli qanı üzərində qalanda əti suda çox saxlayıram 4-5 saat. Hər yarım saatdan bir suyunu dəyişirəm ki, ətin qanı tam çıxsın və aş üzərində saxlayıram 1 saat. Tam öz suyunu bıraxdıqdan sonra ət çəkən maşından keçirdirəm ki, ətimiz baxın bu cür quru olsun ki, xəmirdə də su salmasın. Əgər ətimiz sulu olsa, xəmirin içərisində su salacaq və gürzəni biz bükə bilməyəcəyik. İndi 10 dəqiqə gözləyirəm, kündələrim özünə gəlir və başlayıram yaymağa. Artıq 10 dəqiqə keçdi və mən birinci, belə deyək, kündəmi yayıram. Çox da nazik yayılmır gürzənin xəmiri, çünki içərisində ətimiz çiy olduğuna görə gərək ki, yaxşı bişsin. Nazik olsa əgər xəmir cırıla bilər və ətimiz bişməyəcək, o zaman çiy qalacaq. İndi mən sizə göstərəcəm necə nazikliyində yayıram. Yaxından göstər. Baxın, belə bir qalınlıq saxlayıram. Yəni bu cür nə nazikdir, nə qalındır. Normal bir qalınlıqdadır və belə bir kəsənlə kəsirəm. Əgər sizdə belə bir kəsən yoxdursa, sadəcə stakanın ağzından, su stakanının ağzından biraz böyük olsun kəsən. Çünki bir çay qaşığı ilə xəmirin içərisinə ət yerləşdirəcəyik. Ona görə kəsdiyimiz dairələr iri olmalıdır ki, əti də rahat bükə bilək.
Xəmiri kəsdim və artıq qalan xəmiri də yığıram, kündəliyirəm bir yerə. Ən sonda bu qalan hissələri kündəliyib yenidən kəsəcəm. Hər xəmirin içinə baxın, bir dolu çay qaşığı ət yerləşdirirəm. Az olarsa yenidən əlavə edirəm. Və əsasən istəyirəm bükümünü sizə göstərim. Baxın, bu hissəni içəri çəkirik. Bu hissəni isə birləşdiririk. Və sıxa-sıxa bu kənardan götürdüm. İndi bu kənardan, bu kənardan, bu kənardan, kənarlardan içəri doğru yığa-yığa belə deyək gedirəm. Və hər dəfəsində də barmağımla sıxıram ki, açılmasın. Baxın, belə bir formada birində göstərim. Deməli, baxın, içəri, bu hissəni içəri çəkirəm və iki tərəfimi birləşdirirəm. Sıxıram, bu kənardan götürdüm, bu kənardan, belə, belə, hər dəfəsində də mütləqdir ki, sıxıram xəmiri ki, açılmasın, ətimiz dağılmasın. Mənim bir üsulu da, baxın, belədir. Buradan içəri ötürürük və bu kənarları əlimizlə tuturuq. Tutduqdan sonra bu hissəsini yenidən aşağı çəkirik. Bir dənə buradan, bir dənə buradan. Yenidən aşağı çəkirik, bir dənə buradan, bir dənə buradan. Aşağı, bir dənə buradan, bir dənə buradan. Hər dəfə bükdüyümüzü aşağıya doğru çəkirik və kürük. Baxın, belə bir gözəllikdə bizim gürzəmiz alındı. Bir də göstərəcəm sizə. Əlimizlə əti uzun sov formaya salırıq. Bu hissəni içəri doğru, baxın, qoydum və bu qalan kənarları gətirib birləşdirirəm. Bu hissəni yenidən içəri, baxın, belə itələyirəm və bunu birinə birləşdirdim. Yenidən aşağı, bir dənə buradan, bir dənə sağdan, bir dənə soldan. Yenidən aşağı, bir sağ, bir sol. Aşağı, bir sağ, bir sol. Və bu cür sonunu tamamlayıram. Sanki hörük forması alır bizim gürzəmiz. Bu cür bütün gürzələri büküb hazırlayacağım. Birinci yayım, gürzələrimi büktüm. Büktüm. İndi isə ikinci yayımı bükməyə hazırlaşıram. Buyurub siz də sifariş edə bilərsiniz. Baxın, bol ətli, dadlı, ləzzətli, mükəmməl bir üsulda hazırlanıb. Qabımı unlamışam və içərisinə yığmışam gürzələri. Bu sifarişçilər üçün də qablaşdırmada gedir. Yəni ki, qablaşdırıb, buzdolabına qoyub, özlərini tuturlar və sonra sifarişçilər gəlib aparırlar. Sadəcə mən artıq etdim evi üçün ki, bişimini də sizə göstərim. Buyurub siz də sifariş edə bilərsiniz. Gürzə, düşbərə. Deməli, 2 kündədən 28 ədəd gürzə bükdüm və üzərindən birazca un səptim. Qoyuram soyducuya, özünü tutsun və davam edirəm davamını bükməyə. Görün necə gözəldir, incə-incə. Və inanın Allaha ki, bu gürcü xingəlindən belə dadlıdır. Çox dadlı və ləzzətli olur. Siz bunun içərisinə əti qovurub da qoya bilərsiniz. Amma çiğ halda edəndə daha dadlı və ləzzətli olur. Nəinki qovrulmuş. Dəyərli izləyicilərim, bu da gürzələrimiz artıq hazırdır. Mən xəmirini tam bükmədim, yəni müəyyən qədər mənə lazım olan hissəsini bükdüm. Heç bir qorxusu yoxdur, xəmiri soyducuya qoyub yenidən davam edə bilərsiniz. Yəni 2 saatdan sonra, 1 gün sonra büküb davam edə bilərsiniz. Gürzələrim hazırdır, indi isə su qoyacağım qaynamağa. Baxın görün necə gözəl. Mükəmməl bir şəkildə hər birinin içərisi dolu ətlə bu şəkildə hazırladım.
Əgər bəyəndinizsə, buyurub sizdə sifariş edə bilərsiniz. Gürzə üçün suyu qoymuşam qaynamağa. Baxın, artıq suyu qaynayır. Mən suyu çox etmirəm. Niyə görə ki, gürzəni hissə-hissə bişirəcəm ki, belə deyək, dadı çox suya getməsin. Suyumuz qaynayana qədər isə mən artıq sarımsaqlı qatıq hazırlamışam gürzəmiz üçün və mən də burada kərə yağı da qoymuşam yumşalıb ərisin, isinsin gürzənin üzərinə gəzdirməyə. Qaynayan suyun içərisinə bismillah gürzələri yerləşdirirəm. Gürzələri suyun içərisinə yerləşdirdikdən sonra artıq qaynamadan dayanıb və ağzını kip bağlayıram ki, gürzələr qaynamağa başlasın. Gördüyünüz kimi artıq gürzələr qaynamağa başlayır və qaynamağa başladığı andan sahada baxırıq, 10 dəqiqə bişsə kifayət edir. Çünki mənim ətim körpə dana ətidir və ətin tez bişəcəyinə əminəm. Maşallah baxın, görün necə gözəl bir şəkildə bişir. Unumuza yumurta vurduğumuza görə heç bir dağıntısı yoxdur. Çox gözəl bir şəkildə bişir və hətta ət o qədər gözəl yağlıdır ki, görürsünüz, sapsarı yağı çıxıb bulyona belə deyək, gürzənin suyuna. Artıq 10 dəqiqə tamam oldu və mənim gürzələrim bişib. Bişdiyinə görə də mən boş qaba, belə deyək, servis edirəm. Suyunu süzürəm və boş qablara servis edirəm. Boş qaba servis etdim gürzəni. Suyu dəyişmədən yenidən növbəti gürzələri həmin suya buraxıram və bişməyini gözləyirəm. Bismillah. Və isti-isti gürzələrin üzərinə kərə yağı gəzdirirəm. Siz də sifariş edə bilərsiniz. Gürzə, xəngəl, düşbərə, yəni sifarişlə bağlı əlaqə saxlayın. Hazırlamaq məndən, ağız dadını dəyişib, ləzzətlə nuş etmək sizdən, göz haqqınızı halal edin. Əgər bəyəndinizsə, baxdıqdan sonra videonu like edib, şərh bölümünə fikirlərinizi yazaraq mənimlə bölüşməyi və yeni-yeni videolardan xəbərdar olmaq üçün kanalıma abunə olmağı unutmayın.